Artıq yaz öz yerini yaya verir. Elə bu fəslin gəlişi qida rasionumuza da təsir edir. Yayda ən çox istehlak edilən qidalardan biri də dondurmadır. Havalar isindikcə dondurmaya da tələbat artır. Ancaq bu şirin dondurmanın bir də acı tərəfləri var. Dondurma alarkən onun keyfiyyətinə və son istifadə tarixinə diqqət yetirməliyik. Əks halda dondurma qida zəhərlənməsinə gətirib çıxara bilər. Kənar təsirlərə, istiyə, soyuğa, qoxuya daha tez məruz qaldığı üçün dondurma alarkən məhsulun qabının əzilmiş olmadığı və hermetikliyinin pozulmadığına diqqət etməliyik. Məhsulda kəsməyə bənzər, quma bənzər köpüklü əlamətlər olmamalıdır. Dondurma satılan yerlər sanitar gigiyenik tələblərə cavab verməli və satıcı gigiyena qaydalarına riayət etməlidir. Təmiz iş geyimində olmalıdır. Dondurmanın üzərinə isə birbaşa günəş şüaları düşməməlidir. Əgər dondurma açıq havada satılırsa, soyuducular kölgə düşən yerlərdə saxlanmalıdır. Dondurma alarkən məhsulun etiketində qeyd edilmiş temperaturda saxlanmasına diqqət edilməlidir. Eyni zamanda məhsulun etiketində istehsal və son istifadə tarixi mütləq qeyd edilməlidir. Keyfiyyətli dondurmanın tərkibində ingredientlər mümkün qədər az və 40% süd olmalıdır. Dondurmaların saxlanma şəraitinə də mütləq əməl edilməlidir. Dondurmanın saxlanma temperaturu onun növündən və tərkibindəki əlavələrdən də asılıdır. Mütəxəssislər qeyd edir ki, keyfiyyətli dondurmanın tərkibində mütləq süd, şəkər, kərəyağı, yumurta olmalıdır. Həmçinin dad və ətir verici maddələr, stabilləşdiricilər əlavə olunur. Dondurma alarkən onun kağızına da diqqət etməliyik. Əgər dondurmanın kağızı əzikdirsə, onu almaqdan çəkinməliyik. Bu, onu göstərir ki, dondurma bir dəfə əriyərək yenidən dondurulub və bu da insan orqanizmi üçün əsil təhlükə mənbəyidir və çirklənmiş məhsul hesab olunur. Həmçinin dondurma ən yaxşı halda 18 dərəcə temperaturda 6 ay saxlanıla bilər. Əgər Mən ilk öncə baxmalıyıq ki, kristallaşmış dondurma olmasın, əriyib yenidən donmuş dondurma olmasın, bunu necə hiss etmək olar? Çox vaxt baxırsınız ki, qablaşdırmanın özündə deformasiyalar olur, yəni istehlakçılar buna diqqət etməlidirlər və nəzarət etməli məqamlardan biri də odur ki, dondurmanı yiyərkən ağızlarında buz parçaları, kristalları hiss edərlərsə, bu zaman o dondurmanı yeməməlidirlər. Yəni, burada artıq dondurmanın bir dəfə əriyib yenidən donması nəticəsində qida zəhərlənməsi baş vermə ehtimalı daha yüksəkdir ki, burada artıq dondurma mikrobioloji çirklənməyə məruz qalır. Məhsul satışa çıxarılırsa, tez bir zamanda satılmalıdır. Uzun müddət mağazaların soyuducularında qalan dondurmaların insanlarda mədə bağırsaq xəstəlikləri yarada biləcəyi deyilir. İstehlakçılar da diqqət etməlidirlər ki, orada, yəni son istehsal tarixinə belə nəzarət etməlidirlər. Bəzən görürsünüz ki, altda qalır dondurmaları götürürlər üstdən, altda ilişib qalır məsələn bəzi dondurmalar və orada onun vaxtı keçir. Rəngli dondurmaları da xüsusi diqqət yetirilməlidir. Məsələn, sarı rəngdə olan dondurma limonlu sayılır. Ancaq istehlakçı bilməlidir ki, əgər dondurmanın rəngi tünd sarıdırsa, onda orada rəngləndiricidən istifadə olunub. Çünki limon əlavə edilmiş dondurma ağ rəngdən sarıya nadir hallarda çevrilə bilər. Tünd sarı ola bilməz. Dondurmalara vurulan bu sintetik rəngləndiricilər allergik xəstəliklərə yol açma potensialına malikdir. Həmçinin dondurmalar digər qida məhsulları ilə eyni soyuducuda saxlanmalı deyil. Digər qidalarla eyni soyuducuda saxlanma dondurmanın keyfiyyətini pozmaqla yanaşı, onun tərkibindəki zərərli mikroorqanizmlərin inkişafına səbəb ola bilər. Qeyri-düzgün və antisanitariya şəraitində satılan dondurmalar asanlıqla yararlı qida məhsuluna təhlükəli məhsula çevrilə bilər. Dondurma uşaqdan böyüyə hər kəsin sevimlisidir, ancaq ondan da qaydasında istifadə etmək lazımdır. Ekspertlərin fikrincə, bir dəfəyə 300-400 qramdan çox dondurma qəbul etdikdə, bu insanın bədən temperaturunu aşağı sala, hətta ölümə səbəb ola bilər. Diabetli xəstələri isə şokoladlı dondurmalardan imtina etməlidir.